Salam. Binəqədi qəsəbəsində yeni satışa çıxan iki otaqlı həyət evini təqdim edirik. Geniş otaqları var evin. Birinci həyətini təqdim edeyim. Buradan həyətin arxasına keçməyə yer var. Banka balon qoymağa yer istəsəniz də bura plastik bir dənə qapı qoyub arxada yer düzəldə bilərsiniz. Bura padvarıdır. Kürsü evdə hardasa bir 3, 7 daş, 7-8 daş kürsüsü var. Burada da bir dənə belə yer var, nəsə yığmağa əşya zad. Bura kombi yeri üçün nəzərdə tutulur. Daxil olur evə. Bura koridorudur. Sağda mətbəxi var, geniş mətbəxi. Burada bir dənə yataq otağı var. Ev geniş evdir. Balaca otaqlar deyil. Bura hamam tualetidir. İndi keçirik zala. Burada zaldır. Ev tam təmirli evdir. İstəsəz buranı uşaq otağı eləyib mətbəxi bura çıxarda bilərsiniz. Ev onda 3 otaqlı olacaq. Yəni istəsəz gələcəkdə belə eləyə bilərsiniz. Tam təmirli evdir. Ətraflı məlumat üçün səhifədə qeyd elədiyimiz nömrə ilə əlaqə saxlayın, zəhmət olmasa.